Ermənistanın tır şousu bitməmiş, Fransanın dırnaqarası humanitar yük şousu başlayır. Belə ki, Fransa Erməni Təşkilatları İttifaqının xahişi ilə Paris meri Fransanın regional icmalarını Qarabağa humanitar kervan təşkil etməyə çağırıb. Bu barədə Fransadakı Erməni Təşkilatları İttifaqının həmsədri Murad Papazyan Facebook səhifəsində məlumat verib. Fransa və Ermənistanın gizli BMT əməliyyatına paralel olaraq, Paris və Fransanın böyük regionları gələn həftə Qarabağa humanitar adı altında 10 yük maşını göndərir. Avqustun 30-da günorta saatlarında Laçın yoluna çatacaq bu kervanı Paris meri Anne Hidalgo və digər yüksək səviyyəli nümayəndələr müşahidə edəcək. Fransadakı Erməni Təşkilatları İttifaqı Fransa və Avropa hakimiyyət orqanlarından bu yük maşınlarının Azərbaycan sərhəd keçid məntəqəsindən keçib, təyinat yerinə çatması üçün xüsusi diplomatik vasitələrdən istifadə etməyi xahiş edib. Bu yeni siyasi təxribat kimi qiymətləndirilir və artıq rəsmi Paris burada Azərbaycanın humanitar yüklərin Qarabağ ermənilərinə çatdırılmasında məhdudiyyət göstərməsi adı ilə növbəti propagandanı həyata keçirəcəkdir. Məqsəd isə yenidən Təhlükəsizlik Şurasının iclasını çağırmaq, müzakirələri keçirmək və Azərbaycana qarşı qətnamənin qəbul olunmasıdır. Fransanın Le Figaro nəşrinin baş redaktor müavini ermənipərəst mövqeyi ilə tanınan Jean-Christophe Buisson bildirib ki, rəsmi Paris BMT Təhlükəsizlik Şurasına müraciət edərək Qarabağın erməni sakinlərinə təcili və fövqəladə yardımlarla bağlı iclas keçirilməsini, müvafiq qətnamə qəbul olunmasını tələb etməyə hazırlaşır. Bu səbəbdən də indiki vaxtda Fransanın tır şousu təşkil etməsi təsadüfi deyil. Ermənistan-Fransa tandemi mənə elə gəlir ki, bundan sonraki mərhələdə mütləq surətdə bu qətnamənin qəbul olunması üçün bütün resurslarını səfərbər edəcəkdir. Bundan əvvəlki keçirilən müzakirədə də bütün maliyyə vəsaitləri, institutlar, media, vətəndaş cəmiyyəti institutları hamısı səfərbər olmuşdu. Nəticə isə Azərbaycanın lehinə beynəlxalq hüququn fundamental norma və prinsiplərinin lehinə bitdi. Fransanın bir sıra regionlarının rəsmi Bakının razılığı olmadan belə bir təşəbbüslə çıxış etməsi, həm də bunu Ağdam-Xankəndi yolu ilə deyil, Laçın yolu ilə həyata keçirməyə çalışması açıq-aşkar təxribat cəhdidir. Xatırlamaq yerinə düşər ki, Ermənistanın humanitar yardım adı altında Xankəndiyə göndərmək istədiyi 21 ağır tonajlı yük maşını hələ də Həkəri çayının qarşı tərəfində, Laçın postunun yaxınlığında dayanıb və artıq bir neçə həftə keçməsinə baxmayaraq orada gözləyir. Bu isə o deməkdir ki, Fransadan yola çıxacaq maşınlar da uzaqbaşı gəlib orada dayana bilər. Burada mahiyyət etibarilə dəyişən heç nə olmayacaq. Çünki rəsmi Bakı Qarabağın erməni sakinlərinin humanitar fəlakəti adı ilə bəsit məzmunlu şounu siyasiləşdirənlərə görə suverenliyi, ərazi bütövlüyü prinsiplərindən geri çəkilən deyil. Pərvin Muradzadə, ATV Xəbər.